Daim güzel görünüşüyle izleyicilerini sevindiren meşhur Türk mühendisi 49 yaşlı Sibel Can bu defa hamam halatıyla kamera karşısına geçir. İlk azın haberler.com'a istinaden verdiği habere göre onun yeni paylaşımları sosyal şebekelerde müzakirə obyektinə çevrilib. Sənətçi pərəstişkarları tərəfindən bəyənilərək təriflərlə dolu şərhlər atəşinə tutulub. Xatırladaq ki, Sibel Can bir neçə ay öncə 24 yaşlı qızı Melisa ilə paylaşdığı şəkilə də bacı kimi görsənirsiniz tipli şərhlər alıb.